Bu gözəl cümə günündə, bu müqəddəs Ramazan ayında, günəşli, yaz qoxulu Bakıdan yurdumuzun insanı, yurdumuzun bütün bölgəsinə salam olsun. Bugün hər tərəfli gözəl bir gündür. Həyatımızda daha gözəl hadisələr baş versin. Əhvalımız yüksək olsun. Odur ki, ruhunuzun da yüksək olmasını istəyirsinizsə, Yurd FM-də qalın. Yurd FM-in çox maraqlı bir qonağı var. Desəm ki, onun özünün şəxsini daha yaxşı tanıyıram, amma məlumat barədə az məlumatlıyam ondan. Bugün həm də özüm məlumatlanacağım. Amma bilirəm ki, onu çoxunuz tanıyırsınız. Azərbaycan xalqı sevərək dinləyir. Qonağımız Akşin Abdullayevdir. Xoş gəlmisiniz Akşin. Xoş gördük. Yurd FM-in bütün dinləyicilərini salamlayıram. Bilirəm ki, Azərbaycanımızın hər bölgəsində və hər kəs bu dəqiqə çox adam oruç tutur, ibadət edir və mən həmin insanları hər birini bir daha salamlayıb və onlara demək istəyirəm ki, Allah qəbul eləsin orucunuzu və bütün dualarınız qəbul olsun. Amin, amin inşallah. Allah oruç tutanlara güc qüvvət versin, tuta bilməyənlər səhhəti ilə bağlı problem yaşayırsa Allah can sağlığı versin. Ümumiyyətlə tuta bilməyənlər var ki, Allah onlara imkan yetirsin ki, heç olmasa kəffarəsini ödəsinlər, bir ac insanları doyuzdura bilsinlər inşallah. Əlbəttə, ən əsas bəzən deyirik ki, əməlimiz oruc olmalıdır, niyyətimiz oruc olmalıdır. Yəni ki, orucu tutmaq sadəcə oruc tutmaqla kifayətlənməməlidir və ümumiyyətlə hər bir insan düşünürəm ki, hər əməllərində həm qəlbə dəyməməlidir. Yəni bütün bunlar orucun bir necə deyim, vacib hissəsidir. Sonra yemək məsələsidir. Mən belə düşünürəm, bilmirəm. Allah qəbul et. Tutursuz? Mən müəyyən bir müddət əlbəttə ki tutdum, amma xarici səfər və bir neçə işlərim olduğu üçün bəli, məcburiyyət qarşısında tuta bilmədim. Allah hər kəsə kömək olsun. Yurd FM-də yurdumuzun musiqisi səslənir, yurdumuzun sənətçiləri qonaq olur. Bu aralar yurdumuzun musiqisi və yurdumuzun sənətçiləri gündəmdədir. Ən çox axtarılanlar sırasında. Ne gözəl, sevinirik. Əlbəttə, tək hər şey düzələnə doğru getsin, hər şey yaxşı olsun. Bu günlər bizim hər birimiz üçün maraqlı olan odur ki, yəni ki, həm televiziyalarımızda, həm radiolarımızda, elə internetdə, sosial şəbəkələrimizdə ancaq etik nümunələr təqdim olunsun və etikadan kənar bir şey olmasın, zövqümüz gözəlləşsin. Biz neçə illərdir ki, hər birimiz mübarizə aparırıq ki, bizim evladlarımızın, bizim ailəmizin zövqünü körlamayın. Çünki bu mədəniyyət bir ümumiyyətlə dövlətidir, tanıdan, onun mədəniyyətidir, siyasətidir, idmanıdır, belə deyə, hətta ən birinci mədəniyyət deyirlər. Yəni ona görə mən düşünürəm ki, mədəniyyət sahəsində həmişə yəni tənzimləmələr getməlidir, həmişə diqqət olmalıdır, həmişə nəzarət olmalıdır. Yenə deyirəm, əlbəttə ki, burada bizim dostlarımız da var, hansı ki, onların verilişlərində bir dəyişikliklər olduğu üçün məyus olduğumuz məqamlar da var, amma onlar da başa düşməlidir ki, nə olsun, yaxşılığa doğru olsun, xalqımız üçün olsun. Yəni, mən düşünürəm ki, istedadlı həmişə istedadını qoruyacaq və hər bir yerdə də yolu olacaq. İnşallah. Tək ki, milli musiqimiz, milli dəyərlərimiz, mədəniyyətimiz, incəsənətimiz ən keyfiyyətli şəkildə təbliğ olunsun. Məqsədimiz budur. Yurd FM-in yaranma məqsədi, fəaliyyət məqsədi budur ki, daimi milli musiqimiz yaşasın. Çünki bizim ən böyük, ən gözəl sərvətlərimizdən biri ilə musiqimizdir. Bəli. Yəni düşünün ki, Azərbaycan şərqdə ilk operanı yaradan bir ölkədir. Yəni baletimizi yaradan ölkədir. Bugün bizdə opera mədəniyyəti var, yəni balet mədəniyyəti var, nə bilim tamaşa mədəniyyəti var, muğam mədəniyyəti var. Görün nə qədər bizim bayağı olmağa haqqımız yoxdur. Bəli, əslində. Həqiqətən də haqqımız yoxdur. Yəni bayağı olmaq üçün bizim ona haqqımız yoxdur. İstəsək belə haqqımız
haqqımız yoxdur. Çünki bizim genetik kodlarımızda bir sambal var, bir səviyyə var, bir gözəl musiqi nümunələri var. Yəni aşıq musiqisi dünya musiqisidir. Görün nə deməkdir? Aşıq musiqisindən Üzeyir bəy bir opera yaradıb ki, dünyanın ən şah operalarından biridir, Koroğlu operası. Yəni görün nə qədər biz zəngin. Yəni bizim Azərbaycanımızın yarı hissəsi aşıq musiqisindən böyüyüb, yarı hissəsi də muğam musiqisindən. Hər iki tərəfə, hansı tərəfə baxsanız, amma sonradan sərhəd qonşularımızdan bayağı ritmlər, bayağı boğazlar, bayağı məqamlar gəldi, çatdı ki, onlar da artıq yəni yenə deyirəm, zaten bunlar olub, olacaq, amma biz göstərməli olduğumuz ən gözəl musiqilər olmalıdır. Ki bunu göstərə biləcək çox dəyərli sənətkarlarımız da var. Allaha şükür, Allaha şükür. Səs bizdə, sənət bizdə, musiqi bizdə. Evet. Daha nə istəyək ki Allahdan? Allah verib də hər şey bizə. Akşin Abdullayev, deməli, birincisi yenə xeyli çəki atmışsınız. Hə, bir 10 kiloya yaxın atmışam, 8 kilo yarım atmışam, diyetologla başlamışam diyetə. Bir ara yenə kökəlmişdiniz. Əslində arıqlamışdım, sonra geridən geri qaytarmışdım. Bəli, bu səsə təsir eləyir arıqlayıb kökəlmək? Valla mən əslində düşünürdüm ki eləyir, amma bu diyetamda yəni çox normal yediyim üçün sağlam qida və istədiyim ət məhsulunu qəbul edə bildiyim. Çünki mən ət yeməyəndə biraz gücsüzləşirəm. Amma burada artıq ət yeyirəm, yəni qoyun əti, quzu əti və s. Sadəcə dananı biraz azaltmışıq. Yəni hələ ki yaxşıdır, heç bir problem də yoxdur, yəni çox şükürlər olsun. Əsas düşünürəm ki sağlamlıq da vacibdir də, çünki çəkinin artıq olması digər xəstəliklərə də yol açır bilirsiniz. Ona görə çəki də az olmalıdır. Yaxşı eləmişsiniz. Yox, sadəcə deyirdilər ki, ac adam yaxşı oxumur, tox adam. Amma mən toxam. Yəni məsələ ondadır ki, yəni bəli, toxam, çünki yəni sürətli çəki vermirəm. Yəni belə deyim, gündə 200 qram, 250 qram, 150 qram, yəni ki zamanla. Arada idmanda rastlaşırdıq sizlə, daha görmürəm. İndi hələ ki mənə idman deyirlər eləmə, biraz çəki verək. Çəki verəndən sonra artıq idmana başlayacağam yenidən. Bizim müəllimimiz eynidir, səbirli dostumuz, çox istedadlı qardaşımızdır. Doğrudan da onunla bir idman keçmək də ayrı zövqdür. İndi də sizin storieslərə baxıram, sahibi o ilə bəzən baxıram ki, paxıllığım tutur, deyirəm ki, darıxıram o günləri. Gəlin, işin peşəkarları hər zaman, hər yerdə seçilirlər. Deməli, Yurd FM yazaraq bizi canlı görə bilərsiniz. Onsuz da görürsünüz Akşini, amma bilirsiniz arıqladığının fərqindəsiz, amma yenə də yenidən baxmaq istəyirsə baxa bilərsiniz. yurdfm.az olaraq canlı izləyə bilərsiniz. Və yaxud da yazmaq, zəng etmək istəyirsinizsə 099 6 907 97 nömrəsinə zəng edin, yazın əziz dinləyicilərimiz, qonağımız. Bir daha deyirəm, Akşin Abdullayev da bugün həm sənətdən, həm özündən, həm musiqilərdən söhbət eləyəcək, maraqlı söhbətlərimiz olacaq. Akşin Abdullayev, belə, məsələn, elə insanlar var ki, etapla bu sənətə gəlirlər də, tanınmaqdan danışıram. Sənət təbii ki, yurdumuzun sənətçisidirsə, bura qonaq gələn hər bir yurdumuzun insanı, sənətçisi, sənətkarı uşaqlıqdan başlayanlardır. Əlbəttə. Çünki boşu-boşuna sənətkar, sənətçi olunmur. Musiqinin kökünü uşaqlıqdan öyrənirlər. Ondan danışmıram, tanınmaq hissəsindən danışıram. Məsələn, insanlar var ki, etapla tanıyırıq da biz onları, hansı yarışmalardan, hansı... Akşin Abdullayev birdən-birə tanıdıq. Yox, tam əksini mən deyərdim. Əksinə mən hətta belə deyim, hələ tanındığımı düşünmürəm. Öncəlikcə bundan başlayayım. Müəyyən dairələrdə, müəyyən yaxşı musiqini dinləyən insanlar, əlbəttə ki, hər kəs bilir Akşin adını. Ancaq ki, bu günləri belə deyək də, bayağı musiqinin tuğyan elədiyi bir vaxtda, yəqin ki, mənim tanınmağım biraz daha gecə çəkir. Amma mən yenə deyirəm, heç vaxt tanınmaq üçün hər hansısa bir mahnı, hər hansısa bir ifanı, hər hansısa bir addımı atmamışam. Siz özünüz də bilirsiniz ki, bugün tanınmaq üçün 2-2-dir ki, hansısa bir söz deyəsən ki, tanınasan. Yəni, hər hansısa bir addım atasan ki, tanınasan. Bu isə mənim üçün maraqlı olmayıb. Amma əksinə mən deyərdim ki, illərlə, yəni mən də müsabiqədə olmuşam, 2007-ci ildə akademiya verilişində olduq, sonra Üns teatrı açıldı, bizim Ali Baş Komandanımız açılışını elədi. Yavaş-yavaş, etap 2017-ci ildə Azərbaycan dövlətinin başçısı mənə əməkdar artist adı ilə tərtib elədi. Yəni, bütün bunların əslində hər birini mən pillə-pillə qazanmışam və pillə-pillə də qazandığım üçün mənə daha əzizdir, daha şirindir. Düşünürəm ki, bəlkə də birdən insan nəyisə qazananda
ona görə çoxları başını itirir. Yəni ki, addımlarını doğru atmır. Yox. Amma insan addım qazananda o daha bərk olur. Daha elə bil ki, bilirsiniz necə o sıvağı vurursan, o necə deyim, ayağınla bərkidirsən nəyisə də belə və yaxud da torpağı qalxdıqca o daşlaşır, sonra üstünə gəlir, yenə də addımını atırsan onun üstünə. Biri də var ki, qumun üstünə ayağını atdıqca insan batır da, belə deyim. O elədir. Sadəcə deməli birinci son üzrlü sayın təqdimatda əməkdar artistimiz deməyi unutmuşdum. Yox, heç bir problem. Unutmadım, sadəcə danışarkən deyəcəkdik. Əlbəttə. Amma bu bir əməkdir, bu bir dövlətin mükafatı, bu sizin qazandığınız bir addır. Bu mütləq vurğulanmalıdır. Niyə dedim birdən-birə? Çünki məsəl üçün o adını çəkdiyiniz yarışma. Mən birdən-birə, çox üzr istəyirəm, mən birdən-birə el şənliklərində daha aktivləşdim. Onu deyə bilərik. Məsələn, amma tanınmaq cəhətdən, yəni ki, əslində birdən-birə olmadı. Yenə deyirəm, çox hər dəfə qısa bunlar baş verib. Amma toy aləmində, toy sferasında doğrudan da çox qısa müddət ərzində mənim yəni inkişafım daha sürətli oldu. Və yaxşı şəkildə. Bəli, yaxşı. Ona görə deyirəm. Elə ona görə oldu ki, yəni ki, çünki niyə baxın, əvvəllər yəni toyda bildiyimiz musiqiçi alətlər, mən orkestr anlayışını yaratdım toyda. Yəni düzdür, təzə məsələn 3 skripka əlavə elədim, bir violonçel. Çünki musiqiçini saxlamaq üçün ona toy verməlisən, büdcə verməlisən və bütün bunları artıra bu günləri 24 nəfərlik artıq böyük bir sastav yaratdı. Mən böyük sastavda demək olar ki, məndədir və indi əlbəttə ki, digər dostlarımızda da çoxdur, düzəldirlər hamısı. Nə gözəl ki, bir-birimizə baxıb yaxşı musiqiləri, yaxşı məqamları təqdim edirik. Bu çox gözəldir. Bunu hətta siz olmayanda belə mən danışanda burada demişəm, verilişimdə də demişəm. Hər işi peşəkar eləmək olar. Məsəl üçün mən belə aparıcılıq el şənliyi aparmağın adı gələndə mən illərlə istəməmişim. Demişəm, mən toy aparıcısı deyiləm, olmaram da. Amma sonra zaman elə gətirdi ki, mən gördüm ki, onu da yaxşı şəkildə eləmək olar. Və mən burada dəfələrlə misal çəkində sizin adınızı demişəm ki, Akşin Abdullayev böyük bir orkestr. Toyu da səviyyəli şəkildə aparmaq lazımdır. Toy o demək deyil ki, elə çıxdın 3 adamla pulunu qazandın, getdin. Orada bir iş kimi, bir sənət kimi baxanda o da daha böyük bir bəhrə verir. Siz demişkən bugün orada belə deyim, qısa zamanda tanınmağınızın nə səbəbi bəlkə də oldu. Biz həmişə deyirəm, mən və mənim bir neçə dostlarım, yəni ki, biz toyu səhnə eləməyi bacardıq. Biz toyu konsert eləməyi bacardıq. Yəni ki, bu günləri toy və konsertin vəhdəti var. Yəni bu günləri dünyanın ən bahalı toylarına baxsanız, məsəl üçün deyirəm də, orada dünya ulduzları gəlir, konsert kimi çıxış edirlər, oynayan oynayır, rəqs edəni dinləyən dinləyir. Amma ki, yəni bilirsiniz necədir? Baxın, düşünün 6 saat toydur. Yəni insan 6 saat dayanmadan yaxşı oynadın. Amma yəni nə qədər bir dinlənməlisən, bir dincəlməlisən. Yəni insanlar vaxt var idi ki, toylarda hamı foyədə çıxıb, yəni nə bilim, ya söhbət edərdilər. Çünki niyə artıq içəridə söhbət ediləsi bir durum yox idi. Yəni dayanmaq olmurdu yüksək səsdən. Amma bu günləri biz məsəl üçün artıq o tendensiyanın özü belə azalır. Yalnız insanlar belə deyə də siqaret çəkmək üçün çıxa bilərlər. Amma insan zərərli vərdiş üçün o artıq bu məcburiyyətdir. Amma yəni artıq boş-boşuna hamı oturur, dinləyir, əl çalırlar. Baxın, indi o misal niyə çəkirsiniz? Çünki sizin məclislərinizdə yəqin elə olur. Bəli. Amma hələ də o sizin dediyiniz kimi el şənliyinin yarısını çöldə keçirənlər bəzi el şənliklərində var. Amma deyirlər ki, cəmaət oynamağa gəlib. Mən bunu dəfələrlə deyirəm. Niyə biz bugün el şənliyindən danışdıq? Orada Azərbaycan musiqisinin nümayiş olundu. Özü də ən çox nümayiş olundu. Və tete-tet insanla ünsiyyətdə olduğun yerdir. Hansı musiqi necə reaksiya verir? Mənim millətim hələ hansı beyindədir musiqi cəhətdən, hansı ruhdadır, onu gördüyümüz yerdə ora. Deyəndə ki, cəmaət oyna, deyirəm ki, Aygün Kəzimova Röyə səhnədə onda heç kim oynamır. Hamı əlində telefon, səhnənin önündə sanki konsert izləyir. Niyə o da niyə dava eləmir ki, mən oynamağa gəlmişəm? O qədər məclislər var ki, muğam səslənir. Otururlar, sakitcə onu dinləyirlər. Bugün məsələn Vəfadarım mahnısı yenidən dəbə gəlib də. Vəfadarım oxunur, hamı sakitcə ona qulaq asır. Həmən dəqiqə xanımlarını rəqsə dəvət edirlər və yaxud da yəni dinləyən İnsanların buna ehtiyacı var. Əlbəttə, çox ürəkdən. Çünki yenə deyirəm, bu mahnılar silinməyən, unudulmayan mahnılar deyil, 3 günlük mahnılar deyil. Bir də artıq belə deyim, insanların özləri də bölünüblər. Keyfiyyət axtaran publika və belə deyim,
reklam axtaran publika. Yəni bu dəqiqə ziyalı insanlar və yaxud da belə deyim də köklü insanlar və yaxud da necə deyim pulu doğru yerdən qazanan insanların əksəriyyəti onlar bilirlər ki, onlar özləri də pulu yəni boş yerdən qazanmayıblar. Hansısa bir keyfiyyətin nəticəsində, rəqabətin nəticəsində qazandıqları üçün bu insanlar yəni keyfiyyət axtarışındadılar. Amma məsəl üçün o bir anın içində məsəl üçün deyək ki, varlanan və yaxud da ümumiyyətlə heç nədən xəbərsiz bir insanlar, onlar çalışırlar, onlar desinlər ki, bax mənim toyumda filan kəs də oldu, filan kəs də oldu, o da oxudu, bu da oxudu. Yəni bu doğru bir şey deyil. Haydan gələn huya yedi. Bəli. Qısa reklam aramız var. Qısa reklamdan sonra Akşin Abdullayevin ifasında gözəl bir musiqi səsləndirəcək. Dəyərli dinləyicilərimiz 099 6 907 97-yə zəng edin, yazın. Qonağımız Azərbaycan Respublikasının əməkdar artisti Akşin Abdullayevdir. Neçə yaşından oxuyursunuz? Əslində belə deyim, səsimin olduğunu biraz gec bilmişəm. Təqribi 14 yaşımda bilmişəm, atamın ad günündə. Hər dəfə mən 9 mərtəbəli binada qalırdıq biz. Liftlə qalxanda, düşəndə aşağı başlayırdım, boşluqdan mahnı oxuyurdum. Oxuyanda liftin qapısı açıq, gördüm qonşular alqışlayırlar məni. Qaçırdım, utanıb gedirdim. Neçə, 10, 11? 13, 12, belə 14. Keçid dönəmində. Bəli, onda. O vaxta qədər hələ bilmirdiniz. Yox, bilmirdim. Çünki bizim ailədə, nəsildə musiqiçi olmadığı üçün bizdə hamısı həkimlərdir, müəllimdir, inşaatçılardır, amma həkimlərin çoxsunda səsi olur. Ola bilər, bilmirəm. Amma yəni nəyi demək istəyirəm? Yəni heç vaxt bilməmişik də ki, mənim səsim var və yaxud da bu sahə üzrə heç bir məlumatım olmur. Neçə bacı, neçə qardaşsınız? Bir bacı, 2 qardaş. Heç birinizi də oxumaq qabiliyyəti yox idi. Mən yəni elə oldu ki, sonra başladım. Orada elə oldu ki, qonşuların alqışından sonra həvəsə gəldi. Yox, sonra elə bil ki, atamın yubileyi idi. 50 illik yubileyi idi. Dedilər ki, qonşular dedilər, indi atamın ad günündə oxu da, liftdə oxuyursan. Heç mən oxumağa da fikirləşmirdim. Və onda bir mahnı oxudum. Ondan sonra məni elə bil ki, valideynlərim başa düşür ki, oxuya bilərəm və s. Və bu istiqamətlə də belə deyim, davam elədim. Onu deyəcəkdim. Sonra səsimin keçid dövrünə düşdüm. Həmin ərəfədə violonçel ifası alətində ifa etməyə başladım. 5 il yəni mənə qoymadı Xuraman Qasımova, bizim dəyərli xalq artistimiz Fərhad Bələrbəyli dinlədi məni. Onlar dedilər ki, hələ ki olmaz, keçid dövrüdür, səs bata bilər. Ondan sonra artıq 18 yaşımda, yəni institutda 17-18 yaşımda institutda imtahan verəndə mən artıq vokal üzrə imtahan verib Bakı Musiqi Akademiyasına daxil oldum. Gözəl, yaxşı yerdən başlamışsınız. Opera səsi də, yəni o insanın opera səsi ola və 13-14 yaşına qədər bu səsə heç kim fərqinə varmıyor. Çox belə maraqlı bir məsələdir. Mənim atam deyir ki, biz kənddə deyir, bəlkə deyir, var idi deyir bizdə deyir. Kənddə deyir, bu dağdan o dağa qışqırırdıq ki, filan inək oradadır, qoyun oradadır. Onda var imiş də. Bəlkə də deyir, səsimiz çatırdı, bəlkə də var idi. Doğrudan da yəni ki, sadəcə olaraq yəni bu sahədə olmuyor. Məsələn, Qarabağ zonası belədir ki, onlarda artıq bu musiqi daha olduğu üçün keçmişdən və s. yəni bu insanlarda daha çox yəni daha tez duyurdular, bilirdilər ki bunlar. Amma bizimkilər əsasən aşıq olublar. Yəni düşünürdülər ki, ümumiyyətlə saz çala bilmirsə çox oxuya da bilməz. Yəni artıq belə bir abu-hava olub. Ona görə bizdə də yəni bizim məlumatım olmayıb ki, məsəl üçün mənim səsim var və s. yəni bu barədə məlumat olmayıb. Bilirəm, qardaşımı qoymuşdular akordeona. 5 ildə cücələrimdən başqa heç nə çala bilmirdim. Yəni bilirsiniz necə, bu insan gərək yanlış yerə qoyublar da. Yox, içində olmalıdır. Yəni musiqiçinin yəni bu bilirsiniz necə daxilən olmalıdır. Yəni sənin ruhunda bu olmalıdır ki, yəni bu var ya da yoxdur. Amma bəzən evdəki bir bacı qardaşın musiqiyə getməsi, mən burada şahidi olmuşam. Bir çox sənətkarlar elə o uğursuz bacı qardaşlarının musiqidə olması səbəb olur. Tanıyıblar ondan musiqi alətini. Bizdə əksinə olub, belə deyim, qardaşımda alınmadığı üçün mən ümumiyyətlə o barədə baxmıyorlar ki, əşrobisini qoyduq, nə oldu ki, bunlardan nə oldu? Amma yox, sonra gördülər ki, yox, bu uşaqda var. Sonra artıq təsadüfi nəticəsində, yəni deyirəm, yəni o liftdə oxumağım, yəni mənim liftdən səhnəyə... Hansı mahnını oxurdunuz? Mən maraqlıdır, liftdə hansı səs gəlir? Əslində mən hər cür mahnıları ifa edirdim.
oxuyurdum, xalq mahnıları oxuyurdum. Amma üçün birini burada oxuyun da, elə bilə qonşumuzluq sizinlik amma mən bir şey deyim sizə. Mən elə bil ki, birinci mahnı əgər soruşsaz ki, mən həmişə deyirəm səhnəyə gəldiyim mahnı Niyaməddin Musayevin Talandı Torpağımız mahnısı idi. Bəli. Çünki niyə mən elə bil ki, əsasən o mahnını mən, yəni o vaxtda mənim böyümək dövrüm də bizim o müharibə dövrlərinə düşdüyü üçün o mahnı tez-tez dinlənilirdi, tez-tez qulaq asırdıq və o mahnı da məni çox aparmışdı. Ona görə mən o mahnını bilirdim əsasən. Elə atamın da ad günündə dedim ki, ata bəs biz bu günləri hər şeydən danışdıq, sənin şəninə badələr qaldırdıq və s. Orada da artıq özü Talandı Torpağımı oxuduk. Və dedim ki, bizim unutmayaq ki, bizim torpaqlarımız işğal altındadır. Yəni bizim ən şən günümüzdə də, yəni biz bu mahnılardan və o mahnı ilə başlamışdım. İndi onu sizdən istəyəcəm. Amma ən çox oxuduğum mahnı belə şeydir, kəndimiz mahnısı idi. Bir dənə oxuyun da, nə var ki? Yurdum yuvam, ay əziz kəndimiz, Azadabada gözəl kəndimiz, gözəl olur səndə yay qış bahar, gözəl olur səndə yay qış bahar. Belə bir mahnı, əsasən kəndimiz mahnısını oxuyurduq. Sonra bağçamın şöhrəti səs salıb hər yana, işimiz, zəhmətimiz düşmüşdür dastana. Buyurun dostlar Azərbaycana, gəl səni gözləyir bu bağlar, gəl. Üzümü dərmişəm Dildar, gəl. Yolunu gözlərəm yar, gəl. Çoxlu baxırdım Bəxtiyarın kinosuna, Bəxtiyar kinosuna baxırdım. Sonra Əhməd haradadır baxırdım. Yəni o qədər baxırdı ki, adam belə bir qonşusu olar deyəndə, baxın mən nə xatırlayıram. Biz 9-da qalırdıq, 8-ci mərtəbədə bizim Allah rəhmət eləsin qonşumuz Gülnarə xanım yaşayırdı. Deməli, özdə səhhətində çox böyük problemlər var idi, böyrək dializi və s. də, yəni atkaz eləmişdi. Amma mən institutda hazırlaşdığım dövrdə təsəvvür edin ki, həm dövlət imtahanlarından məşqlərə gedirdim, həm də eyni zamanda vokal dərslərinə gedirdim. Eyni zamanda violonçel dərslərinə gedirdim ki, ola bilər ki, vokal məsəl üçün mənə icazə verməzlər, məsəl üçün belə. Və mən gecə saat 2-yə qədər, elə olurdu 3-ə qədər, yəni mən alətdə ifa edirdim, pianinoda, violonçeldə oxuyurdum və o adam inanırsınız mənə deyirdi ki, Akşinlə işiniz yoxdur. Mən dözərəm, amma onun dərslərinə mane olmaq olmaz və həmişə deyir ki, bir gün sən bir gün Rəşid Behbudov olacaqsan. Belə bir sözü var idi. Ona görə həyatda insanın yəni, baxın, qonşudan danışdıq. Yəni, Allah yaxşı qonşuların canını sağ eləsin. Doğrudan da insana deyir, yəni, mən hələ də, məsəl üçün, onun o addımını, bəlkə də o vaxtda o maneli eləsəydi ki, səs başıma düşür, yata bilmirəm və s. İnanırsınız, bəlkə də nədəsə mən biraz az bal yığardım. Bəlkə də, amma o insan düşünün ki, mənə icazə deyirdi ki, narahat olmayın da. Uğurlarınızda gördüyü nəysə, yəni ömrü çatdı mı? Bəli, artıq görürdü, amma müəyyən bir müddət sonra əlbəttə ki, indiki uğurlarımı görmədi, amma görürdü, tam görmədi də, belə deyim. Yəni, sadəcə olaraq yeni parlamağa başlayırdım. Amma, yəni, yenə deyirəm, insana ancaq yaxşılıq qalır. Baxın, düşünün, bir düşmənçilik edən qonşudan danışsaydım, indi hansı formada danışırdım, amma bir addım atması ki, bəlkə onun üçün əziyyət olub da. Bəlkə də heç özü bilməyib ki, bu həyatdan köçəndə Akşin Abdullayev ondan danışıb, onu yaxşı yad edir. Ona görə də bir rəhmət qazanıb. Yəni, əməllər insanı yaşadır. İnsan bu dünyadan hamı keçir, amma gözəl xatırlanmaq var. Bəli, ümumiyyətlə həmişə mən demişəm, baxın, mən uşaq idim, o Barış Manço dünyasını dəyişəndə nə qədər insanlar böyük bir izdihamla, insan deyirsən, bax, ölüm budur. Və insan öləndə bu ölümdür. Bunun adı ölümdür. Yəni sıradan ölmək, sıradan, amma indi o günləri bir xanım çıxdı, deyir ki, mən Amerika qlobalındayam, amma istəyirəm Fəxri Xiyabanda dəfn olunub. Yəni ki, istəmək yox, əməllərlə orada. Arzular sonsuzdur, heç kimə arzularda limit qoyulmayıb da. Amma insan əməllərini ora gətirməlidir də. Başa düşürsünüz, bu günləri inanın ki, handa bir ifaçılar o sözü dilinə gətirə bilmir ki, mən yəni orada dəfn olayım. Amma insan həqiqətən yəni addımını atanda, yaşayışını yaşayanda elə yaşamır. Mən dünyaya qızım gələndə mən dedim ki, artıq mən qız atasıyam. Mən evlə davranış göstərməliyəm ki, bəli, məni sabah qızıma... Bir qız, bir oğlandır da. Bəli, bir qız, bir oğlan. Deməsinlər ki, məsəl üçün,
bax bu filankəsin atasıdır, ya filankəsin qızıdır, əşi belədir. Oğlum olanda ikinci bir məsuliyyət üstümə gəldi ki, artıq bir kişi kimi o mənimlə fəxr eləməli ki, mənim atamın qüdrəti var. Məsəl üçün deyirəm də. Yəni doğrudan da atadan evlada ən böyük miras yəni, pul deyil, adsandır. Qətiyyən. Adıdır, təmiz adı. Bir də ondan da başqa atadan düzdür, tərbiyəni ana verir, o başqa. Amma məncə övladlar atadan insanlığı öyrənirlər. Bəli. Atadan cəmiyyətdə necə şəxsiyyət olacağını öyrənirlər. Mərdliyi öyrənirlər. Mərdliyi öyrənirlər. Ona görə bir ata həm də sənətkardırsa, ona 2-3 qat məsuliyyət yüklənir ki, o valideyninə, övladına böyük bir adsan qoyub getməlidir. Baxın, mənim atam həkimdir. Düşünün ki, heç vaxt utanmamışam da. Əslində, həkim evladı olmaq çox təhlükəlidir. Niyə görə? Çünki pis həkimin oğlu olarsan, ancaq söyüş yiyəsi olarsan və yaxud da deyərlər, o adam döyür, çobandır və s. da bu cür. Bir də elə bir yaxşı həkim, bir də vicdansız həkim var da. Yəni ki, puldan ötürü səni əməliyyat eləməz, nəsə eləyər filan və yaxud da zorla kəsər pul almaq üçün. Bir də var. Yəni mən düşünün ki, mənim atamın həkim olmağından ancaq qürur duymuşam, ancaq xoş sözlər eşitmişəm. Hətta yəni məsəl üçün məktəbdə müəllim deyəndə ki, sən atan həkimdir, deyirəm, hə, atam həkimdir filan yerdə və heç atama deməmişəm ki, ata filan kəs gələcək, filan dostumun nəyisə gələcək. Çünki bilirəm ki, mənim atam ona öz işi xatirinə vicdanla xidmət, travmatoloq. Bəli. Yəni bilirəm ki, mənim atam ona, yəni ki, öz vicdanla xidmət eləyəcək də. Yəni deməyəcək ki, kimisə kim olduğu üçün deyil də, bir xəstəsi yəni bir vicdani cəhətdən. Bugün mən özüm də o davranışı sərgilirəm. Məsəl üçün heç bir toyu puluna görə, məbləğinə görə məsəl üçün idarə eləmirəm. İnanın ki, elə bir toy var ki, o toyda gedib pulsuz oxuyuram, amma bütün canımı orada qoyuram. Və onun da nəticəsi 10 dəfə geri dönür də, bildiniz nə demək istəyirəm. Amma məsəl üçün elə də adam var ki, qardaş, elə əvvəlindən elə hörmətsizlik eləyir ki, pul çoxdur, amma sənə elə hörmətsiz yanaşır ki, artıq sən o toyu ürəyin istəmir ki, onun istədiyi kimi yəni verəsən də, bildiniz nə demək istəyirəm. Bax, belə bir məqamlar var. Nə bilim. Yaxşı adsan, yaxşı insan olmaq vacibdir. Bu sənətkar üçün də vacibdir, adi insanlar üçün də vacibdir. Çünki bu dünyanı insanlıq xilas edəcək. Bu dünyanı çox çətin bir dönəmdəyik, çox çətin bir dövründəyik. İnsanlığın dəbdə olmadığı bir dövrdəyik. Ona görə də insanlığı dəbə qaytarmaq elə yaxşı insanların çiyninə düşən ağır yüklərdən biridir və məncə bunu bacararıq. Bacararlar. Robotlar çoxaldığı kimi insanlar da artıq robotlaşmağa doğru da gedirlər sanki. Robotlar demişkən, sənətdə vəziyyəti necə görürsünüz? Əməkdar artist olaraq bunu soruşa da bilərəm sizdən, deyə də bilərsiniz cavabını rahat-rahat. Sənətdə belə deyim, bu günləri artıq süni intellektin inkişaf etdiyi bir zamandayıq. Əslində işimiz çox rahatlaşıb. Nə baxımdan? Yəni ki, əlinin altındadır. Məsəl üçün, bu günləri mən belə deyim sizə, o vaxtlar mən mahnı oxuya bilmirdim. Çünki düşünürdüm ki, bunun aranjmanı, bu qədər sərfiyyat var, o var, bu var. Amma süni intellekt baxımından artıq bunları etmək daha asan olub da. Bir klikin əlindədir ki, sən istədiyin mahnını ərsəyə gətirəsən. Amma məni sevindirən məsələ bundadır ki, süni intellekt belə, yəni mahnını bayağı eləmir. Yəni düşünün ki, robot özü mahnını daha gözəl düzəldir ki, yəni baxırsan ki, ay Allah, nə gözəl düzəldib, elə gözəl orkestr, düzdür, süni səs ola bilər və s. Mən bir söz demirəm, bir məna, amma bayaqlıq yoxdur. Yəni həqiqətən yoxdur. Yəni düşünün ki, yəni robotun etmədiyini biz niyə etməliyik? Bildiniz nə demək istəyirəm? Amma yaxşı söhbət idi. Həqiqətən yəni. Süni intellekt belə bayağı mahnını. Vallahi belə bir bayağı mahnını qoyursan, oraya elə gitaralar, elə gözəl, nə bilim, elə gözəl səslər qoyur, elə skripkalarla keçidlər verir. Baxırsan ki, ay Allah, necə gözəl. Bu bayağı mahnıdan əsər əlamət qalmayıb. Amma bizimkilər hələ də qalıblar, yəni nə bilim, 90-cı ilin aranjmanlarında, hansı ki, vallahi billahi heç o 90-cı ildə də o aranjman olmayıb. Ondan da daldadılar da. Yəni insan və yaxud da oxu tərzi məsəl üçün də. Yəni sən axı əlində gözəl bir şey olur. Yax bax, gəlin belə bir şey danışaq. Əslində burada biraz məqam dəyişir. Bu bir zövq məsələsidir. Baxın, bugün mən bir güldan alıram. Məsəl üçün, bu güldan mənim üçün gözəldir, sizin üçün zövqsüzdür də, bildiniz nə demək istəyirəm. Amma ikimiz də sevdiyimiz güldan alırıq. Amma zövqlü insan bilir ki, bunun aldığı güldan o qədər zövqsüzdür ki, bildiniz nə demək. O oxuduğu bədbaxt da, üzr istəyirəm sözümə görə, anlamır ki, bu pisdir, başa düşürsünüz. Onun zövqündə o gözəldir. Ona görə deyirəm ki, mən həmişə bu sözü deyirəm, uşaqlarımızı
musiqi, tamaşa, teatr, balet bunlarla tərbiyə etmək lazımdır. Çünki niyə? Baxın, mən uşaq vaxtı anam aparmışdı nə deyəcəkdim? Teatra. Aha. Bəli. Mən danışanda qıraqdakı mənə belə tərs-tərs baxırdı ki, yəni ki, görürsən ki, mən tamaşaya baxıram və sən mənə mane olursan. Aha. Bu bir artıq mənim üçün tərbiyə oldu ki, çoxlu insanın içində, sakitçilik içində, məsəl üçün də, yəni mən tamaşada danışmamalıyam. Aha. Mən yerimi gözləməliyəm, mən yerimi bilməliyəm. Və yaxud da bir dəfə gördüm ki, tamaşaya gəliblər, ciblərindən başladılar sasiska çörək, tamaşa gedir. Az götür, bunu da ye, bunu da ye. Özü böyük adamlar idi. Mən onlara bir nifrətlə baxdım ki, yəni nə olub? Pererif var da, yəni nə deyirsiz? Antrakt var, bəli. Fasilə var, üzr istəyirəm. Fasilə var da, bunu çıxıb fasilədə məsəl üçün yeyib qayıda bilərsən, əgər belə çox acımısan. Yəni bu da bir mədəniyyət. Evet. Yəni ki, hələ mən musiqinin verdiyi mədəniyyəti qoyuram qırağa. Yəni artıq kütlə arasında, yəni insanlar cəmiyyət arasında davranışımızı artıq insan öyrənir. Bir də təsəvvür eləyin ki, bura qarışır Hüseynin musiqisi, Fikrət bəyin musiqisi, Tofiq Quliyev musiqiləri. Görün, insan nə qədər dəyişir. Bu günləri biz məclisdə, mən biraz çox danışıram, yekunlaşdırıram. Baxın, bu günləri bir məclisdə yaxınlaşır, məsəl üçün mənə deyir ki, tutalım deyirəm də, düzdür, mənə deyə bilmirlər onu, çünki artıq mənim o orkestrin ifasından onlar yaxın durmurlar onu. Amma ümumiyyətlə belə şeylərlə qarşılaşırıq. Oradan falan şey ver, niyə vermədin o mahnını? Dava düşür mahnının üstündə. Amma gəlin, görmüşükmü ki, Tofiq Quliyevin Bakı mahnısı haqqı üstündə dava düşsün? Elə bir şey olubmu ki, məsələn, desin ki, sən mənim Bakı mahnımı niyə vermədin? Mümkün deyil. Amma bayağı mahnısı üstündə, məsəl üçün, mən ad çəkmirəm də, filan mahnının, onun üstündə inandırım sizi stola dəyər. Nə bilim, dünya dağlar ki, sən mənim, çünki o mədəniyyət yoxdur, başa düşürsünüz? O musiqi özü mədəniyyətdir. Bəli. Musiqi zövqdir, incəsənət özü seçir ona kim lazımdır. Bəli. Yəni hər bir musiqi də özü seçir kimə xitab edir. Bəli. Odur ki, ona görə bu qədər bugün də mübarizə aparılır. Çox şükür ki, artıq böyük bir mübarizələr başlanılıb ki, yorulmur sənətkarlar, musiqiçilər ki, bunu təbliğ edək. Biz çoxaldıqca, onların tələbatı azaldıqca artıq bu önə çıxacaq, keyfiyyət önə çıxacaq. 30 il bundan öncə də var idi. Bayağı hesab olunan musiqilər var idi 30 il bundan, amma say etibarı var idi. O bayağı musiqini ifa edən adam özü belə savadlı musiqiçi idi. 5 dənə bayağısı var idi, 5 dənə yaxşı musiqisi var idi. Sənətdən danışa bilirdi nədir. Bugün biraz bayağılığın özü bayağılaşıb, hətta belə deyək də, bayağılıq da bayağılaşıb. Bir musiqi səsləndirək, bir mahnı səsləndirək. Qara-qara yeni ifadə, düzdür? Bəli, qara-qara yeni ifadə. Çox maraqlı alınıb, xoşuma gəldi. Bəli, bu həmkarımız Roza Zərgərlinin mahnısını səndən sadəcə diqqət istədim. Onu yazan dostumuzundur. Rəssam adında bir gənc bir, belə deyim, Mətin və rəssamı, rəssamı. Bəli, rəssam. Siz məndən də yaxşı tanırsınız, belə başa düşürəm. Bəli, onundur, amma mənim də olmadığım bir janrdır. Yəni özümün olmadığım, amma əslində uğurlu alındı və bəyənildi. Klip də çəkildi, hazır. Klip də çəkildi, bəli. Xəyal Hüseynə təşəkkürümü bildirirəm. Mila aktrisamız iştirak elədi və düşünürəm ki, maraqlı bir işi ortaya gətirdik. Gəlin dinləyək. Yeni mahnı gəlir. Azərbaycan Respublikasını öz demişkən çox demək lazım deyil. Əməkdar artisti. Bir dəfə kifayət eləyir. Bir dəfə kifayət eləyir. Akşin Abdullayevin ifasında qara-qara səslənəcək, qısa fasilə ayrılacaq, daha sonra geri qayıdacaq. Yorda FM-də qalın, qulağınız bizdə olsun. Salam, Akşin bəyə bir sualım var. Siz ifa zamanı özünüz üçün obraz yaradırsınız? Yəni yoxsa özünüz olaraq oxuyursunuz 71-68? Yox, əslində özüm olaraq oxuyuram. Amma ki, obraz yaratmağı da bacarıram. Misal üçün? Yəni baxır da hansı mahnını oxuyursansa ümumiyyətlə insan onun obrazını yaşamalıdır da, bu biri mənalı olaraq. Və mən aktyorluq sənəti də olduğu üçün, yəni mən Şəfiqə Məmmədovanın da əlbəttə ki, mənim müəlliməmi salamlayıram, Rima xanım səhnə mədəniyyətindən. Əlbəttə ki, biz Bakı Musiqi Akademiyasında bunların hər birini keçmişik. Yəni o deyir, dondan dona girərəm. Yəni ki, bu bizim işimizin bir hissəsidir. Yəni ki, aktyor. Hansı mahnı sırf Akşin Abdullayevin özünü əks etdirir? Sevgili canın. Sənsiz romansı. Ondan bir ağız istəyək? Olar. İstəyək. Hər gecəm oldu kədər,
qüssə fəlakət sənsiz. Hər gecəm oldu kədər, qüssə fəlakət sənsiz. Hər nəfəs çəkdim ədər, getdi o saat sənsiz. Hər nəfəs çəkdim ədər, getdi o saat sənsiz. Sənin o cəlb eləyən vəsfinə and içdim inan. Sənin o cəlb eləyən vəsfinə and içdim inan. Hicrinə yandı canım, yox daha taqət sənsiz. Hicrinə yandı canım, yox daha taqət sənsiz. Bunu dinləyicilərimizin adından alqışlayıram. Səsinizə qüvvət. Həqiqətən də o təmiz bir gözəl ifa işləndə insanın ruhu dincəlir. Bu 2 gündür sosial mediada Lalə Məmmədovanın ifasını paylaşırlar o səhnədə. Baxırsan ki, insanlara boşu-boşuna sənətkar demirlər. Əlbəttə, əlbəttə. Yəni insan o sənətkar adını qazanıb əməyi ilə necə təmiz, dır, su kimi ifadə. Çox gözəl, insanın ruhu dincəlir. İndi sizin də ifanız. Ümumiyyətlə mən özümdə nədənsə bilmirəm. Yəni studiya ifaçısı var, məsəl üçün canlı konsert. Mən özümü studiya ifaçısı sanmıram. Var, həqiqətən elə var. Mən özümdən asılı deyiləm. Mən bunu canlı daha mən real deyirəm. Bax bu günləri məsəl üçün mən konsertdə oxuduğum performans başqadır. Yəni məni dinləyici önündə oxuyanda başqa sağ olun. Başqa bir aləm yaşayıram da. Yəni amma mən o bağlı otağın içindəki oxuyuram. Bu günləri indi oxudum. Bunu sizə baxaraq oxudum. Bildiniz nə demək istəyirəm? Çünki mən başa düşdüm ki, mənim ifamdan siz biraz da olsa zövq aldınız. Ona görə artıq ürəyimi qoya bildim. Amma bu otaqda heç kim olmasa, mən onu o cür oxuya bilmirəm. Yəni mənim özümdən asılı. Yəni tət-tət tamaşaçı ilə. Hə, mütləq şey. Bax, adi konsertə girirəm. Birinci, özə konsertə qədər, məsəl üçün, həyəcan məni öldürür. Ay Allah, elə bil ki, bir 10 il qocalıram. Amma o mikrofonu əlimə aldım və insanlar alqışladılar. Tamam, hər şey getdi. Baxıram, bəlkə ən axırıncı sırada insanı görə bilərəm. Və orada onun üçün oxuyacam. Yəni bildiniz nə demək istəyirəm? Yəni o auranı, o insanımı tapanda, bəlkə də bilmirəm, uşaqlıqdan da həmişə oxuyanda anam mənə belə qulaq asırdı kənardan, belə başından yerlədirdi, bilirdim ki, yaxşı oxuyuram, ondan gəlir. Yəni qonşuların alqışı da var orada, xahiş edirəm. Yəni onu demək istəyirəm ki, yəni həqiqətən bu elə bir, yəni studiya oxuyanlarına da əslində qibtə edirəm, düzünü deyim. Çünki niyə görə tarixdə bunlar daha çox qalır da, yəni mahnı yazılır və s. Amma mən bilirəm ki, burada oxuduğum mahnını canlı oxuduğum halda daha gözəl oxuyuram. Ruh adamı olduğunuz üçün belədir. Yeri gəlmişkən dinləyicilərimizə deyim ki, əgər konsertdə olmamışdınızsa, ki mən olmamışdım. YouTube'dan yazın Akşin Abdullayevin Heydər Əliyev sarayındakı konserti. Bir dənə bir açılışa baxın. Çənlibel xoru. Görün necə açılış. Mən belə baxdım. Biz özdə onu harda baxdıq, yadımda deyil, evdə də deyildim. Nəsə iş görüşməsində idi, toy məclislə bağlı. Dedilər, filan kes, dedilər, Akşin Abdullayevin konsertində görmüşdünüz onu. Mən böyük bir ekranda qoydular. Dedim, möhtəşəm, möhtəşəm. Yaxşı işdir də. Burada nə var ki? Yəni bu artıq reallıqdır, amma konsert üçün canımı qoydum. Yəni əməyimi, ömrümü sərf etdim. Yəni çox böyük bir konsert idi və təsəvvür edin ki, Aysel xanım, yəni konsertin ancaq səhnəsində 150 insan iştirak edir. Böyük adam o. Özüm özmədim, mən necə burada olmadım. Bunun dekorasiyası, işıqlanması ən profesional, ən yüksək səviyyədə. Çünki mən konserti eləyəndə pul barəsində düşünmürdüm. Yenə də sənətin barəsində, yenə də ifam barəsində və qərar verdim ki, bu mənim sonuncu konsertimdir. Çünki o qədər əziyyət çəkdim. Amma
o günləri bir efirə verdik. Efirdən geri dönüşləri görəndə anladım ki, mən yenə də konsert verməliyəm. Bu son deyil. Yəni ki, mən burada ziyan etsəm də, yəni nə etsəm də... Elə onu soruşacaktım. Yəni dostlarımın sayəsində ziyan etmədim. Azərbaycan Dövlət Mədəniyyət Nazirliyinin dəstəyi var idi öncəliklə. Çünki mənə yəni çox böyük bir endirimlərlə, sonra Azərbaycan Dövlət Xor Kapellası, kamera orkestri, demək olar ki, bunlar hamısı təmənnasız şəkildə mənim üçün təqdim olundu. Nazirimiz Adil Kərimliyə çox təşəkkürümü bildirirəm yanında olduğu üçün. Və bunu deyəcəkdim. Amma eyni zamanda mənim digər dostlarım oldu ki, maddi, yəni mənə dəstək durdular. Bəli. Onların maddiyyatı nəticəsində hətta xeyirlə belə deyim, konsertdən ayrıldım. Tamaşaçı biletləri tamamilə satılmışdı, bitmişdi. Yalan deməyəcəm, bir 300 bilet, 1800-dən 300 bilet mən hədiyyə vermişdim. Burada bizim dəyərli şəhid analarımız var idi. Bəzi belə deyim insanlar var idi, ürəkləri istəyən insanlar var idi. Amma ən əsas, yenə deyirəm, konserti çox möhtəşəm eləmişdik. Amma məsəl üçün bundan əvvəlki Filarmoniyadakı konsertimdə 14 gün qalmış artıq biletlərim bitmişdi. Yəni ki, orada tamam başqa bir sistem oldu. Orada amma yer də az idi, 800 nəfər idi. Burada artıq 2000 yer olduğu üçün, yəni amma yenə deyirəm, ən əsas nə idi? Ortada olan iş çox möhtəşəm. Tarixə düşən bir iş. Çox gözəl də çəkiliş eləyiblər bizim. Bəli, yəni dostlarım İlham Yaşaroğlu'na, Təhmasib Məmmədova təşəkkürümü bildirirəm ki, o qədər gözəl çəkiliş. Elə Təhmasib göstərir. Deyirəm axı hardan. Təhmasib göstərir. Təhmasib yəni çox gözəl bir açılış eləmişdi. Çəkiliş eləyib ki, yəni bunun əvəzi yoxdur. Yəni bilmirəm 48 ya 50 dənə kamera ilə yəni təsəvvür edin ki, çəkiliş oldu. Burada əvvəllər deyirdilər ki, bu reallıq idi. Bir vaxtlar, bir zaman həqiqətən də konsert heç bir gəlir gətirmirdi. Amma bugün, xüsusən pandemiyadan sonra insanlar həyatın, əylənməyin dadını darıxdılar, bildilər ki, nə deməkdir. Və bugün çox da yaxşı pul qazananlar var. Konsertlərdən çox da yaxşı pul qazanan var. Xüsusən gənclər arasında çoxdur. Bu bizi sevindirə bilər. Çox gözəl. Yəni bu artıq o deyil də. Yəni artıq heç kim bunu bəhanə edə bilməz ki, konsert verdim borcla, xərclə. O onun problemidir. Amma bir məsələ var. Çox böyük büdcə xərclənir. Elə ona bu məsələ var. Amma bir məsələ var ki, məsəl üçün bugün Akşin Abdullayev biletinin qiymətini 300 manat qoyacaq qədər özü demişkən o tanıtmağına heç özü də gərək görməyib də. Yəni bugün o məsələ var. Bir məsələ də var ki, yəni bizimkilər məsələn xaricdən gələnlərə daha çox önəm verirlər. Nəinki öz müğənnilərimizə. Sanki öz müğənnilərimiz biraz ikinci sıradadılar. Yəni məsəl üçün bu günləri tutalım deyirəm Türkiyədən gələn, qardaş Türkiyədən gələn, amma mən əminliklə deyərəm ki, sənət baxımından bizim Azərbaycan sənətçilərinin çoxundan çox aşağıdılar. Yəni elə ifalarına da baxanda görürsən, yəni bu reallıqdır. Yəni dostlarımızdır, qardaşlarımızdır, amma həqiqətən Azərbaycanda elə bir sənətkarlar var ki, onlar heç, yəni Elnara Abdullayevanı tutalım deyirəm, yarısı belə ola biləməzlər və s. və digərləri də var. Yəni ən əsas məsələ odur ki, biz elə eləməliyik ki, yəni necə deyim, öz musiqimizə, öz musiqiçimizə dəyər verməyi bacarmalıyıq. Və bir də misal üçün Akşin Abdullayev edəcəyi konsertin ən mükəmməlini etdi. Onu təbii ki, orta səviyyədə etsəydi, yenə də yaxşı sənətdə göstərərdi. Əlbəttə. Öz demişkən borcuna da çıxmazdı. Sadəcə olaraq tamaşaçımızı o dərəcəyə inşallah ki özümüz çatdıracağıq ki, məsəl üçün o konsertə heç nə demirəm. Bizi dinləyən dinləyicilərimiz arasında neçə nəfər varsa imkanı çatırsa YouTube'da girib baxsın, bilsinlər ki, nə demək istəyirəm. Amma bir şey deyim də sizə, bu bizim medianı mən çox günahlandırıram. Yəni ki, inciməsinlər məndən. Amma baxın, o cürə konsert vermişik, o cürə səhnələr eləmişik. Yəni düzdür. Məsələn, konsertdən əvvəl mən dostlarıma müraciət elədim. Çoxu yəni dedilər ki, konsertdir və s. Yəni yanımda olan dostlarım da var idi. Amma bir manjet deyilən bir şey var da, yəni ki, bütün səhifələrin bir nəfər kimi tutalım bu konserti işıqlandırsın. Hər biri böyük bir maddiyyət gözləyirlər ki, biz onları eləyək. Amma sənət adamları da, baxın, yəni yenə deyirəm, bayağı müğənninin buna ehtiyacı var. Çünki niyə o deyir ki, gözə soxum da öz işimi. Amma biz, məsəl üçün, yaxşı iş görəndə onu gözə soxma haqqında düşünmürük. Düşünürük ki, görən görsün. Mən əziyyətimi artıq verdim, artıq elədim. Amma düşünün, bunu biz media tərəfdən də tutalım, bizim o elə açılışdan bir versə, onu versə, bunu versə, bizim üçün nə qədər dəstək olmuş o. Azərbaycan musiqisi üçün nə qədər böyük dəstək vermiş olalım. Müraciət edirdinizmi uşaqlar bunu yayımlayın deyə? Vallahi mən
Misal üçün Yurd FM bizim rəhbərimiz Rüstəm müəllim Heyran xanım bizə nə vaxt ki biz sənətkarlarımızdan gedir söhbətdə deyirlər ki konsertimiz olacaq, bu afişanı canlandıra bilərsinizmi? Heç bir təmənnasız mütləq yox, yenə deyirəm, konsertdən əvvəl mən sağ olsun, narazılığım yoxdur doğrudan da konsertdən əvvəl, amma bu da bir şəxsi dostluq zəminində də, yəni sağ olsunlar, hansına dedim, dedilər ona deməkdir, yanındayıq, məsəl üçün hamısı doğrudan da verdilər, mən narazılıq bildirmək deyil bu. Sonrası? Amma sonra məsələn mən bu işi gördüm, amma onu mən... Onun yazılması üçün bilsiz Akşin Abdullayev nə deməli idi? Deməli idi ki, misal üçün mən bu konsertə bu qədər pul qoymuşam, indiyə kimi bunu eləyən olmayıb. Gərək özümdən razı olmalıydım. Səhər hamı paylaşacaq idi. Bəli. Meydan oxudu, bu qədər pul qoydu. Və yaxud da konsertdən kiməsə söz atmalıydım. Səhnədən bir Koroğlu'dan sonra bir info eləyir, sonra deyiriz ki bunu belə oxuyan ola bilməz. Ondan sonra hamı yazacaq idi. Yazan dinləyicilərimizin mesajlarını bitirim. Salamlar, gənc ifaçı olaraq mənə maraqlıdır. Səs sağlamlığını qorumaq üçün ən vacib nədir? Nə məsləhət görərsiniz? 95-34 deyir. Səs sağlamlığı birinci yuxu. Yuxu rejimi çox vacibdir. İkinci az danışmaq. Yəni çox danışmaq səsin birinci düşmənlərindən biri sayılır. Üçüncü yemək. Yəni ki bizim bu çox yeməyimiz, artıq yeməyimiz və yaxud da düzgün qidalanmamağımız belə deyim geriyə şirə verir və o şirə səs telini yandırır. Bəli, və onun artıq başlayır xəstəliklər yaranmağa. Bax ona görə bu da ən azı gecə yatmamışdan qabaq yeməmək. Yəni ki bunlar çox böyük şərtlər. Normal sağlamlıq üçün də bu lazımdır. Yəni bu səs üçün də yəni belədir. Yəni ona görə deyirəm, yəni bir həkimə gedən bir insan kimi həkimin mənə etdiyi tövsiyələri də nəzərə alanda bax bu insan. Bir də ki ən əsas səsin hər zaman formada olması üçün doğru, düzgün məşqlər. Qonağınızı salamlayıram. Sualım belə olacaq. Akşin Abdullayev üçün hansı çətindir? Tərif eşitmək yoxsa tənqid? 8701. Tərif. Əslində doğrudan tərif eşidəndə çox utanıram. Yəni özümdən asılıdır. Onu mən elə bilirəm ki mənə bilmirəm də, yəni onu mən nəsə biraz pis qəbul edirəm. Tənqid eşidəndə isə tənqidi harda, necə eşitməyimdən asılıdır. Baxın, məsəl üçün böyük sənətkarlarımızdan ikisi var, mən adını çəkməyəcəm, ikisi də mənim üçün çox dəyərli insandır. Mənim bir müəyyən müddət dövründə, məsəl üçün onun biri məni çəkdi qırağa. Akşin, sən ifada filan şey belə eləyəndə, filan şey belə, incimə, deyirəm, ay müəllim, nə danışırsınız, ona deməkdir. Yəni, düz deyirsiniz, çox sağ olun ki, mən zövq alıram ki, məsəl üçün bir insan mənim mənfi cəhətimi özümə mənə deyir. Amma digəri isə cəmiyyət içində uzaqdan məsəl üçün, filan şeyi niyə belə oxudun, buranı düzgün oxud, məsəl üçün. O artıq mənim üçün bəli tənqid yox, bir təhqirə çevirir. Çünki niyə? Mən də özümü sübut eləmiş artıq bir musiqiçiyəm və sən məni məsəl üçün kütlənin içində və yaxud da belə deyim də, məsəl üçün konsertin o tədbirin təşkilatçılarının yanında məni əzmək kimi bir haqqın ola bilməz, sən kimliyindən asılı olmayaraq. Mən bir dəfə sustum, 2 dəfə sustum, 3 dəfə sustum öz tərbiyəmə görə. Dördüncü dedim ki, dedim siz işinizdən məşğul olun. Artıq mən bu cavabı verməyə məcburiyyətində qaldım. Sən filan indikilər özlənib, amma o başa düşmədi ki, mən heç ona başa da sala bilmədim ki, qardaş, sən bu şeyi düz eləmirsən də. Yəni sən mənə indi bu günləri mən gənclərdən olanda vallahi billahi məsəl üçün kimsə mənim xoşuma gəlir, həmən an yazıram, həmən an deyirəm, həmən an paylaşıram. Amma nəsə xoşuma gəlməyəndə dostlarım var mənim gənc sənətçilər, zəng edirəm. Qardaş, sən filan şeyi gərək belə eləməzdin, belə eləsən daha gözəl olardı. Bax, o məndən onu qəbul eləməlidir. Çünki mən ona bir insan olaraq öz gördüyümü deməsəm, deməli onun pisliyini istəyirəm. Bəli. Bildiniz, yəni tənqid çox gözəldir. Tənqid insanı düzəldən bir alətdir, nə bilim. Sağlam şəkildə, bəli, amma sağlam. Yəni ki, böyüdədir, böylüyünü bilməlidir. Təbii, yəni sən əzə bilməzsən qarşındakını. Yəni sındırmaq da bəli, bir mənalı olaraq. Övladlarda səs var, incəsənətə maraq var. Bəli, oğlumun da, qızımın da düşünürəm ki, səsləri yaxşıdır. Xüsusən qızımın 15 yaşı var. Bəli, 10-cu sinifdə oxuyur. Artıq universitetə hazırlaşır. Oyuq teatrının o vaxtı Kukla teatrının nəzdində Oyuq teatrı var idi. Orada aktrisa kimi fəaliyyət göstərirdi uşaq vaxtı. Bəli, orada onun rollar da var idi.
bu Qırmızı Papaq rolunda və s. bir neçə rollarda var idi. Çox gözəl də səsi var. Ancaq ki özü, yəni seçim olaraq dedi ki, ata istəmirəm. Yəni mən bu yolu gedə bilməyəcəm. Çünki o gördü çətinlikləri ki, hansı çətinliklər var, hansı hələ uşaqlıqda belə hansı belə. Amma istəsə qarşısında durmayacaqdınız, özünüz razısınız. Mən durmayacaqdım. Çünki yenə deyirəm, mən uşağımın sənət seçimində, ailə həyatı seçimində heç vaxt qarışmayacaq. Yəni özləri bilər. Mən tövsiyəmi verə bilərəm. Ki sən məsəl üçün bu adamla evlənirsənsə, bax bu çətinliyin var. Bunda belə təbii ki, artıq pis vərdiş olsa bir mənalı olaraq mane olacağam öz. Amma mən yəni oğlum üçün də məsəl üçün istədiyi bir xanıma heç vaxt demərəm ki, məsəl üçün belədir, nə bilim, kasıbdır, varlıdır, nə bilim nədir. Amma müəyyən bir şeyləri göstərməyə çalışaram ki, məsəl üçün bu qızda belə bir şey varsa, bu sənə xoşsa, mənə nə xoş. Yəni tək sən xoşbəxt ol. Sənət baxımından da eyni zamanda, yəni bu insanın baxın Aysə xanım 3 yerdə xoşbəxt olur. Ailəsində, dostlarının çərçivəsində və işdə. Və üçü də ən çox vaxt keçirdiyi şeydir. Və insan üçünü də özü seçməlidir. Yəni işi də, sənəti də özü seçməli. Mən bugün işə gələndə zövq alıram. Elə bilirəm ki, bayrama gedirəm. Amma mənim yoldaşım, məsəl üçün, anası onu zorla yönləndirib. Məsəl üçün, hansısa sənətə də. O dayana bilmirdi. Deyirdi, axı, istəmirəm, mən işləyə bilmirəm. Başa düşürəm. Bu adam ədəbiyyata maraqlıdır. Məsələn, bu günləri yazıcıdır, yazıçılar birinin üzvüdür. Bəli, özünün, mən ona şərait yaratmışam, kitabçılar qrupu yaradıb və kitabçılar qrupunda düşünün ki, nə bilim, yazarlarla görüşürlər, şairlərlə, məsələn, belə. Bu artıq bu zövq var. Amma bundan qabaq, məsələn, musiqi ədəbiyyatı müəlliməsi idi. Yəni, mənə dedi ki, dövlət işində çalışır. Dedim, mən çıxmaq istəyirəm. Dedim, çıx. Çünki mən başa düşürəm ki, yəni sevmədən bir işi görmək olmaz, mümkünsüz bir şeydir. Bu ərzəsini yazdı, çıxdı, yəni ki, halbuki anası onu illərlə əziyyət çəkmişdi, ona ən bahalı müəllimləri tutmuşdu ki, bunu öyrənsin və uşaqlara onu göstərsin. Amma o edə bilmədi, çünki onun marağı ədəbiyyata idi. Sevdiyimiz işi görməliyik. Bu həyata bir dəfə gəlirik, bir dəfə yaşayacaq, təkrarı yoxdur. 3 dəqiqə əvvələ belə geri dönə bilmirik. O dəqiqə qaldı, 10 il əvvəli düşünək. O da ki, övladlarınıza da əsas doğru tərbiyəni versin dinləyicilərimiz də. Allah eləsin, ancaq. Abdullayevan sözündən bu hikməti, bu belə də fikri götürsünlər ki, doğru tərbiyə, düzgün istiqamət, qalan seçimi onların da. Seçim olur, çünki onlar yaşayacaq. Başa düşürsünüz, bu günləri, baxın, mənim məsəl üçün öz ailəmdə müəyyən bir problem olanda, mən anama şikayət eləyə bilmərəm. Yəni, mən seçmişəm bu insanı, başa düşürsünüz. Bu mənim artıq, düzü də, səhvi də mənimdir. Amma mənim valideynim onu mənim üçün məcbur eləsəydim, mən indi məsəl üçün deyərdim, mama, ki bugün ailələrin ən böyük problemi budur. Olmaz. Deyirlər ki, siz seçimsiz. Özü eləmə. Düzdür, özün seçim eləyəndə də səhv eləyirsən, amma özün yıxıl da, qardaş. Yəni, öz səhvində özün yıxıl. Qoy öz başın özündə. Niyə görə mən, sənə görə mənim başım dəyməlidir? Bax, bu məsələ var. Yəni, ona görə özləri eləməlidirlər. Bəli. Biz yekunlaşırıq. Nə tez? Maraqlı oldu, amma tez bitir. Ayşə xanım, əvvəla mən sizə bir dənə söz demək istəyirəm. Doğrudan sizin çox savadlı, belə deyim, aparıcı, idarəçi olmanız məni çox sevindirir və ayrı bir zövq alıram. Dinləmə mədəniyyətiniz, bu bir başqa bir mövzudur. Danışığınızın, diksiyanız, yəni mənə o qədər çox xoş oldu. Yox, həqiqətən, yəni mən bunu deməliyəm, çünki olduğunu da gördüyümü də mütləq şəkildə deməliyəm. Yəni mən çox zövq aldım bugünkü verilişdən və sizə böyük uğurlar arzu edirəm. Düşünürəm ki, olduğunuz yerin daha üstündə sizi görəcəyik. İnşallah. Allah əziyyət çəkən, işini sevərək, vicdanla həyata keçirən hər kəsə kömək olsun. Bu hansı sahədə olursa olsun, həmişə belədir və heç vaxt da mükafatsız qalmır. Mən Allah rəhmət etsin, atamın sözü vardı. Oxuyurdum. Bezirdim oxuyanda, deyirdi, qızım, sən oxu. Allah heç vaxt əziyyəti yerdə qoymur. Heç kimin əziyyətini yerdə qoymur. Tək insan əziyyət çəksin, görsün ki, o bunu istəyir. Odur ki, əziz dinləyicilərimiz, bugün qonağımız təkrar edəcəm, Azərbaycan Respublikasının əməkdar artisti Akşin Abdullayevidir. Akşin, çox təşəkkür edirik. Yolunuz, uğurlarınız açıq olsun. İlk dəfə idi sizlə müsahib olurdum. Həyatda tanısam da, ifalarınızı çox sevərək dinləsəm də, bir verilişdə çox müsahib olmamışdım sizlə. Eyni sözləri mən də sizə deyəcəm. Sadəcə dinləyicilərimiz düşünər, bunlar bir-birini tərif edirlər qarşılıqlı. Amma doğrudan Akşin Abdullayevlə ilk dəfə həmsöhbət oldum müsahib olaraq ki, nə qədər maraqlı, təmiz,
içdən gələn duyğuları var və çox gözəl, sadə şəkildə ifadə edir. Və buradan da deyirəm verilişlərə, sonra deməyin ha ki, reytinq yoxdur sənətkarlarda. Baxın adam nə gözəl danışır. Danışdıran lazım. Doğrudur. Yenə gəlin. Qapılarımız üzünüzə açıqdır. Sənətdə uğurlarınız bol olsun. Növbəti konsertdə ən ön sıralarda özüm olacağım, mütləq olacağım. O konserti qaçırdığım üçün şəxsən peşman olanlardan biri də mənəm. Burada mənim də günahım var, gərək dəvət edərdim. Eybi yox. Qarşılıqlı günahlarımızı yuyarıq inşallah. İnşallah. Təşəkkür ederim. Əziz dinləyicilərimiz, sonda Akşin Abdullayevdən Dəyərlim səsləndirəcəm. Siz bizim dəyərlimizsiniz. Musiqimizə dəyər verən insanlar, yurdumuzun insanı. Siz çox dəyərlisiniz. Siz dinlədikcə sənətkarlarımız da öz dəyərini itirmir və dəyərli olmağa davam edirlər. Özünüzə yaxşı baxın. Gələn həftə görüşəcəyik. Hələ ki, hələlik deyirik. Bir mahnını tənzimləyim o vaxta qədər. Mahnıda xalq artistlərimiz Həmidə Ömərova və Sabir Əliyevin bir qirayəti var, sözləri var. Ay, nə gözəl, nə Tərlan Məmməd Hüseynovun bəstəsidir. Çox möhtəşəm bir ifadə. Tərlan Çox möhtəşəm işlər görür. Bəli, buyurun, sağollaşırıq. Özünüzə yaxşı baxın. Yurda FM-də qalın. Gələn görüşlərə qədər.